Ne istəyirbəs Allahdan? Bu gün onu deyirəm sizə ki, İmam Səttar nə istəyir? Bu qədər ki, göz yaşı tökürdü, bu qədər ki, ağlayırdı, yalvarırdı. Bu cümlə budur. Allahum məşğulna bi zikrik. Allah səndən bir istəyim var. Məni öz zikrivə məşğul elə. Səndən istəyim budur. Elə də mənim məşğuliyyətim səni xatırlamaq olsun. Mənim işimin adı səni xatırlamaq və xatırlatmaq olsun. Bu zikri biraz cılızlaşdırmayaq. Zikir yalnız Subhanallah deyil. Yalnız Elhamdülillah deyil. Zikir həm əməldir, həm qəlbdir, həm dildə deyirsən. Hətta bir səviyyəyə gəlib çatırsan bir vaxtlar ki, vücudun olur zikir. Vücudun olur zikir. Gədən Quran-ı kərimi vərəqliyin. Allah bizim Peyğəmbərdən danışanda deyir, mən sizə zikir göndərmişəm. Peyğəmbər zikirdir. Yəni, ona baxanda Allah xatırlanır. Peyğəmbər zikirdir. Allahum məşğulna bi zikrik. İlahi və Rəbbim, elə məşğuliyyətim səni xatırlamaq olsun. Mənim işimin adı səni xatırlamaq olsun. Elə bir anım olmasın ki, orada sən yoxsan. Məni zikrə başımı qarışdır. Və bu çox mühüm məsələdir. Zikr eləmək. Allahı unutmamaq. Hər halda çox mühüm məsələlərdən biridir. Allah Musa ilə Haruna, bunların ikisinə buyurur, gedin Firavuna tərəf, mən sizə nələr vermişəm? Möcüzə verdim, sizə qüdrət verdim, ruhi qüdrət vermişəm, Musa sənə möcüzə vermişəm. Amma ikisizə də tapşıracağım söz budur, Musa ilə Haruna deyir. Və lə təniyə fi zikri, Quran-ı Kerimdə ayədir. Zikrimə qarşı süst olmayın o. Məni xatırlamağı kənara qoymayın o. Düzdür, böyük qüdrətim var Musa, əlində bir əsa var, onu mən sənə verdim. Onu ilə böyük işlər görəcəksən. Sənin ruhiyyən böyüdür, sənin gücün var, qüdrətin var, amma məni unutma. Mənə qarşı süst olsanız məqlub olacaqsınız. Həyatınızdan mən çıxdım, siz məqlub olacaqsınız. Allah Musa Peyğəmbərə çox şeylər vermişdi axı. Musa Peyğəmbər də çox şey istəmişdi çünki Allahdan. Musa Peyğəmbər ki, istədiyi bu idi. Rabbi, işrəhli sədri. Həmişə mən deyirəm, o xütbənin əvvəlində. Rabbi, İşrəhli sadri. Nə deməkdir o? Deyir, Fironla gedirəm vuruşmağa, səndən istəyim var mənim. Böyük bir dənə qudrətin qabağında vuruşacam, tab gətirməliyəm. Səndən istəyim var. Birinci istəyim nədir səndən? Ordu, silah, bunlar yox. Bu istəy hamısı öz yerində. Düşmənin müqabilində gələk insan hazırlıq ola. Amma bundan mühüm istəyim nədir? Rabbi, İşrəhli sadri, mənim ruhumu möhkəm elə, ruhumu böyük elə, mənə qudrət ver, mənə himmət ver, mənə böyük bir dənə ruh ver. Səndən istəyim budur. Və yəssirli əmri. Əgər ruhum böyük olsa, problemlərin hamısı kiçilər. Çalışın insanlarla danışanda problemi kiçiltməyin, ruhiyyələri böyüdün. Namazqılanı namaza gətirənə deməyə ona ki, narahat olma, namaza başda bir dənə problem olmayacaq. Belə deməyin namazqılanı, namaza gətirmək istəyir insanları, bu sözləri qoyun kənara. Dinən, problemin bəlkə də çox olacaq, amma sənə Allah elə bir ruh verəcək ki, bütün çətinlikləri aşa-aşa geyəcəksən sən. Bu başqa şeydir, o başqa şeydir. Kim deyir ki, çətinlik olmayacaq? Olacaq. Amma din sənə, Allah sənə, namaz sənə o qədər qüdrət verəcək ki, o qədər ruhiyyə verəcək ki, sən problemə baxanda onu kiçiltəcəksən gözünün qabağında. Bax, diyanmısan dağın qabağında, dağ nə qədər əzəmətli görsənir. Dağdan uzaqlaşdın, geriyə getdin, dağ nə qədər kiçilir. Dağ kiçilmədi, sən uzaqlaşın deyənə kiçik görsəndir. İnsan dinə gələndə, Allahın olanda qəlbi problem kiçilmir. Özü böyüyür, özü qüdrətlənir, özü ruhlanır və bütün çətinliklər onun üçün asanlaşır. Çətinliklər onun üçün asanlaşır. Allah deyir, mən Musa sənə nə verdim? Böyük ruhiyyə verdim. Sənə möcüzələr verdim. İndi Fironla vuruşa bilərsən, amma bir şey unutma. Mənə qarşı süst olsunuz, məni xatırlamasınız, məqlubsunuz. Bunu nə bağda yaddan çıxardasın? Heç yaddan çıxartma. Və zikir nədir?
zikir insanı aramlaştırır. Zikrin iki tane insana verdiği nimet var, o ikisi de insanın tələbidir. Biri ləzzətdir, insan ləzzət arxasıyla qaçır. İstəyir, həyatın ləzzətini duysun, həyatdan həzz alsın. Çox gözəl də bir şeydir, həyatdan həzz almaq istəyirəm. Niyə də istəmiyim ki? İstəyin də. Bir, bu sənin tələbin var həyatda, həzz alım həyatdan. İkinci tələbin nədir sənin? Rahat olun. Zikir ikisini də sənə verir. Həm rahat həyat verir, həm həzz verir. Və həm həqiqi ləzzətin özün sənə dadızdırır. Amma hansı zikir? Hansı zikir? Zikir qarşılıqlı olanda həzz alırsan və rahatlaşırsan, qardaşlar və ana bacılarım. Zikir qarşılıqlı olmayanda ləzzət ala bilməyəcəksən. Zikir o vaxt ləzzət verəcək sənə ki, sən deyirsən, ya Allah, Allah deyir, bəli, mən də meşidirəm səni. Kontakt yarananda ləzzət olur. Bir də misal çəkim sizə. Nəzərə ala anon səndən küsüb. Danışdırmır səni. Getmirsən, diyanmırsan qabağında. Mənim əziz anam. Görsən, cavab vermədi. Mənim gözəl anam. Mənə cavab vermədi. Ana, bilsən, mən səni nə qədər çox istəyirəm. Mənə cavab vermədi. Deyirsən, deyirsən, deyirsən. Cavab vermir axı. Rahatlaşacaqsan. O ki, bir dənə qayıtdı, dedi, bəli, əziz balam, kontakt yarandı, qəlbin rahatlaşdı. Bu düsturdur da. O ki, qarşılıqlı yarandı, rahatlaşdı. Yoxsa, hey, sən danışırsan, o cavab vermir sənə. Necə rahatlaşacaqsan sən? İnsan Allahla belədir. Allah deyirsən, rahatlaşa bilmirsən. O zaman rahatlaşırsan ki, Allah da desin, bəli, bəndə. Bu sözlərimdir mənim, yoxsa Quran deyir bunları. Quran-ı Kerim deyir bunu. Quran-ı Kerim bir əqimi salata li zikri. Namaz qıl ki, məni xatırlayasan. Başqa yerdə Allah Teala buyurur, fəskuruni əzqurkum. Məni xatırlayın, mən də sizi xatırlayacağım. Bir başqa yerdə də buyurur ki, əla bi zikrillah tətməyinül qulub. Mən də sizi xatırlasam, siz aram olacaqsınız. Oldu məsələ. Sən məni xatırla, bir. Mən səni xatırlayım. İki, üçüncü etap budur ki, həm aram olacaqsın, həm həyatdan həzz alacaqsın. Bunlar bir yerdə olanda, ayrılmayanda. Yox, mən çıxdım həyatından, sən elə hey danışasan, amma mən sənə qulaq asmasam, sənə cavab verməsəm, sən necə rahatlaşacaqsın ki? Yaxşı deyərsən, yaxşı söz danışdın. İndi niyə kontakt yaransın? Necə deyək ki, o da bizə desin, bəli, mən də eşidirəm. Üç şey lazımdır. Bir dilinlə dinən Allah, bir qəlbinlə dinən Allah, bir də əməllərinlə dinən Allah. Söz, əməl, qəlb bir-birinə qarışdı, kontakt yaranır. Unutmayın. Sən bir nəfərə deyirsən, mən sənə çox istəyirəm. Bəzi adamlar görsən, adama deyirəm, mən sənə çox istəyirəm. Baxırsan, deyirsən, bu dildə deyir. İnan ki, məni istəmir. Nəsə işi düşüb mənə, ya indi işi düşüb bir-iki günə deyəcək, indidən biraz ünsiyyəti yaxşılaşdırır. Qəlbində yoxdur. Söz üçün deyir, söz xatirinə. Səndə ona qarşı məhəbbət yarancaq, yaranmayacaq. Çünki qəlbində yoxdur, qəlbinin dili ilə demir. Amma elə ki, sözü də dedi, qəlbi də dedi, buna inan yanaşı. Əlamətdar gündə gəldi, sənə bir dənə əməli şəkildə bir dənə hədiyə qoydu qabağıla. Bu nədir gətirmişsən? Heç səni çox istədim, bir əlamətdar gündə hədiyə də gətirmişəm. Həm əməli sübut elədi, həm qəlbi ilə səni sevdi, həm dili ilə iqrar elədi, belə insana qarşı səndə məhəbbət yaranır. Bu, Allaha qoydu qaydı qanunlardır. Bu qanunlardan istifadə edin Allahla. O vaxt yanacaq. Yoxsa yalnız təkcə dilimdə bütün günü Subhanallah, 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 Subhanallah. Qəlbdə heç nə, bir şey yoxdur. Dilimdə deyirəm, Subhanallah, Subhanallah, amma qəlbimdə də bir nəfərə qarşı, o qədər kim var, inanclı bir insana qarşı. Dinəndə bütün günü Subhanallah, Subhanallah. Sonra nə olacaq? Sonra nə olacaq? Bir şey olmayacaq. Bəli. Ona görə Quran-ı Kerim deyir, Fəskurullah zikrən kəsira, Allahı çoxlu xatırlayın. Əl-ələyhissalam gəldi bu hədis, bu ayə,
Buna oxşar bir ayə vardı Quran-ı Kerimdə, ona izah edəndə bir sünə dedi. Dedi Allah çoxlu xatırlayın, yəni nə mənada? Çoxlu xatırlayın, iki cür izah vermək olar. Çox deyin, bir də keyfiyyətin gözəlləşdirin. Əli əleyhissalam buyurdu, çox xatırlamaqdan məqsəd o ayədə keyfiyyətli zikr eləməkdir. Keyfiyyətli zikirdə bəzi vaxtlar gizlin zikr eləməkdir. Gizlində zikr eləməyi bacar. Gizlində bir dənə Subhanallah desin, o min dənə aşkarda Subhanallah deməkdən çox mühümdür və dəyərlidir. Gizlində axşam yatanda heç kəs də baxmır, bir dənə ürəyində də Subhanallah başı qoydun yatdın. O bir dənə o Subhanallah gizlin çox mühümdür. Günahlarla üzləşəndə bir dənə heç kəs də səni görmür. Nə sağa baxırsan, nə sola baxırsan, heç kəs də səni görmür. Amma əslində səni hamı görür, çünki mələklər görür, Allah görür. Əslində hamı görür. Orada bir dənə Subhanallah deysən, əsl Subhanallah odur. Demir, amma gün ərzində zikir eləmir, zikirlər bizdə olun. Məsələlərini biraz böyütmək istəyirəm. Belə olanda insanın həyatının mənası olur və şirinləşir. Allah Quran-ı Kerimdə iki dənə müharibədən danışır. Biri Bədir müharibəsi, biri Hüneyn müharibəsi. Bədir birinci müharibə nəzərə alın. Kütləvi böyük bir dənə müharibələrdə birinci müharibə nəzərə alın. Hüneyn də Məkkənin fəthindən sonra olub. Yəni, müsəlmanlar qudrətlənəndən sonra vuruşdular. Onun adı Hüneyndir. Bir dənə müharibədir. Bədirdə Allah qalib elədi. Quran-ı Kerimdə ayədir. Deyir, siz qalib oldunuz. Və ləqad nəsrəkumullah bi bədr və əntum əzillə. Siz Bədirdə az idiniz. Amma Allah kömək elədi, qalib oldunuz. Hüneyində Allah deyir, çox idiniz. Az qalmışdınız, məqlub olasınız, mən sizə yar oldum, siz qalib oldunuz. Niyə məqlub olurdular? Quran-ı Kerim Hüneyindən danışanda belə buyurur. İz əcəbətkum kəsrətukum. Çünki Hüneyn müharibəsində baxdınız, gördünüz, çoxsuz. Çoxa güvəndiniz, məni unutdunuz, məni xatırlamadınız, gücünüzə arxayın oldunuz, mənə arxayın olmadınız, dedim buyur, indi vuruşun. Biz nə hala qalmışdı Hüneyn müharibəsində, qoyub qaçırdılar Peyğəmbəri, nə qədər insan qoydu, qaçırdı, bir barmaq sayı insan diyanmışdı, əl-əsləmə bir neçə səhabə idi, Peyğəmbəri qoruyurdu, hətta qadınlardan biri diyanı Peyğəmbəri qoruyurdu. O qaçanlara deyirdi, hara qoyub qaçırsınız Peyğəmbəri, qadın idi bir dənə. Xanımlar da belə olub tarixdə. Hara qoyub qaçırsınız Peyğəmbər? Allah deyib, siz niyə o günə qaldınız, qaçırdınız? Çünki orada məni xatırlamırdınız, gücünüzü görürdünüz. Amma Bədirdə utdunuz, mən var idim ona görə. Harada həyatında mən varam, qalibsən. Harada həyatında mən yoxam, məqlubsan, gücüvə güvənmə ki, güvənmə. Bu Allahın düsturudur. Ondan sonra nə deyir imam? Ondan sonra bir sənə dua eləyir. Dualarına baxın, danışa-danışa buyurur, Allah məni öz zikr və məşğul elə, arxasıca buyurur, vərzuqnə həccə beytikə. Allahım, öz evin ziyarətin mənə ruzu elə. İmam Səccad deyir. Və ziyarətə qəbri nəbiyyikə. Peyğəmbərin qəbrinin ziyarətin mənə nəsib elə. Bu İmam Səccadın sözləri. Mənəviyyatdır da sırf, duaya baxın, nələr istəyir. Zikr eləyim, ziyarət eləyim, evvə gedim tapım, evvi bir ziyarət eləyim. İnsan var, neçə illərdir Allahın evini, pulu da var, varı da var, gedib ziyarət eləyəmir ki. Bu dua istəyir, başa salsın ki, ruzu yalnız maddi deyil, mənəvi ruzulər də çoxdur. Mənəvi ruzulər də Allahdan istəyin və arxasıca nə buyurur? Arxasıca buyurur, Allahım, ya Rəbbəl aləmin, axır sözlərimlə yekunlaşdırım. Allah, əgər sən məni zikr və məşğul eləsin, mən təkcə özümü düşünmərəm. Başlayaram bütün insanları düşünməyə, inancıları düşünməyə. Əgər sən məni zikr və məşğul eləsin, mən insanları çox istəyərəm. Başa düşürsünüz zikrin mənası nədir? Zikr bu deyil, özünə qapılırsan. Nə qədər çox zikr eləyirsənsə, o qədər insanları çox istəməyə başlayırsan. Zikrin çoxaldıqca xidmətin çoxalmalıdır. Zikrin qəbul olmağın başa düşmək istəyirsənsə, bax gör, insanlara xidmət edə bilirsən, yoxsa yox. İnsanlara sevgin artırsa, xidmətin artıbsa, zikrin qəbul olub. Əsl zikrin dələ mənası budur. Allahım, əgər məni zikr və məşğul eləsin,
Mən insanları düşünərəm, inancıları düşünərəm. Ondan sonra təkcə əlimi qaldırıb özümü dua eləmərəm. Deyərəm, Allahumma iğfirli və li valideyi. Birinci deyəcəyim bu olacaq. Məni də bağışla, atamı da bağışla, anamı da bağışla. Allahumma iğfirli li müminin və li müminat. İnanclı kişiləri bağışla, inanclı qadınları bağışla. Özdə Allah o qədər ruhiyyən böyüyəcək ki, Əl-əhyai minhum vəl-ənvat. Təkcə deməyəcəm sənə dir ləri bağışla, deyəcəm ölüləri də bağışla. Allah ruhiyyəm o qədər böyüyəcək. Həm kiçiyi deyəcəm bağışla, həm böyüyü deyəcəm bağışla, həm qadını deyəcəm bağışla, həm kişini deyəcəm bağışla. Allah hey deyəcəm onu, bunu, insanları bağışla. Təkcə özümü düşünməyəcəm. Bütün insanları düşünməyə başlayacağam. Əgər sənin zikrinə məşğul olsan. Əgər bunu sən mənə nəsib eləsən. İmamın sözləridir bu. Mübarək sözləridir. Yəni, istəyir başa salsın ki, dua eləyəndə hərdən belə zikirlər də eləyin, belə dualar da eləyin. Allah zikir istəyirəm səndən, şükür eləmək istəyirəm səndən, mənəviyyat istəyirəm səndən. Demirəm, maddiyyat istəmir, nə qədər istəyirsiniz, özü bilər, istəyin. Amma yanında bunu da istəyin. Allah bizə həqiqi dua eləməyi nəsib eləsin, inşallah. اللهم إنا نسألك وندعوك باسمك العزيز الأعظم الأجل الأكرم الله سنة أنت ورم إزت و جلال و كرم و رحمة و مرحمة و محبة و Bu əllər ki, sənin dərgahıva qaldırmışıq, ilk əvvəl duamız budur, imam-ı zamanımızı salamat elə. Amin. İlahi, o ağanın zuhurun təcil elə. Amin. Allah bizi o ağa ilə məhşur elə. Amin. Allah bağışlamamış bizi bu məsciddən çıxartma. Amin. Allah riyadan, ücübdən, təkəbbüllikdən, mənfi xislətlərdən bizləri uzaq elə. Allah bizi bir digərimizə qarşı rauf və mehriban qərar ver. Allah bizi bir digərimizin qədrin bilənlərdən qərar ver. Allah dilimizi qeybətdən qoru. Allah gözlərimizi harama baxmaqdan qoru. Allah vücudumuzu bütün günahlardan qoru. Allah onlar ki, bizə xəbər göndəriblər, dua istəyiblər, onların dualarını onlardan qəbul elə. Allah xəstələrimizə tezliyinə şəfaya acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Allah subaylarımıza gözəl ailə nəsib elə. Allah ailə müşkül olanları müşküllərin tezliyinə həll elə. Allah evi olmayanlara ev nəsib elə. Allah borcu olanların borclarını verməkdə onlara yardımcı ol. Allah Məkkə, Mədinə, Kərbəla, Məşəd, Samirra, Kazimeyn, Bəqi ziyarətlərin bizlərə nəsib elə. Allah Hüseyniyədə iləşən ana bacıların və onların timsalında olan bütün müsəlman ana bacılarımızı xanım Zəhra, xanım Zeynəb, xanım Xədicə ilə məhşur elə. Allah sıxıntıda olan möminlərimizə İmam Musa Kazım hörmətinə özlərinə fərəc, ailələrinə səbir bəxş elə. Allah İslam dini və xidmət eləməyi bizlərə nəsib elə. Allah Ramazan ayının gecə ibadətlərindən bizləri məhrum eləmə. Allah Ramazan ayında dua eləməyi, Quran oxumağı bizlərə nəsib elə. Allah Ramazan ayında gözəl və mənəviyyatla ibadət eləməyi bizlərə nəsib elə. Allah bayrağımızı həmişə uca qərar ver. Bu millətin düşmənləri məhvına bud elə. Allah işğal olunmuş torpaqlar və Qarabağımızı tezliklə azad elə. Peyğəmbər və əhl-i beytinə salavat-ı zikirlər. Allah.